Yemək və içməyin fiqhi. Yemək və içməyin əsli Uca Allahın bu kəlamına görə halaldır. Ey insanlar, yerdə olan halal və təmiz ruzilərdən yeyin. Yalnız leşət, qan, donuz əti, şarablar və s. kimi dəlillərlə qadağan olan şeylər istisnadır. Şəriətdə yeyilməsi haram olan şeylərdən biri də insana zərərli olduğu sübut olunan hər bir şeydir. Uca Allah buyurur. Özünüzü məhv etməyin. Eləcə də necis olan yemək və içmək. Uca Allah buyurur. Murdar şeyləri onlara haram edər. Uca Allah onlara murdar şeyləri haram etmişdir. Necis də murdar şeylərdəndir. Narkotik maddələrin hər bir növünü qəbul etmək də qadağandır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub: "Hər bir sarhoş edicilər ağlı başdan alır." Hər ağla başdan alan isə haramdır. Bu dövrdə yayılan və ondan çəkinmək və ehtiyat etmək lazım olan haramlardan biri də siqaret çəkməkdir. Çünki o da mürdar şeylərdəndir. Bunda bədənin ölümcül xroniki xəstəliklərlə zədələnməsi və yoluxması vardır. Bu müasir tibbi araşdırmalarla sübut edilmişdir. Həkim tövsiyəsi və zərurət olmadıqca yoxu qaçıran Və yuxu gətirən dərmanları içmək də qadağandır. Çünki bunda onun istifadəsilərinə zərərli təsirləri vardır.